Herkese salam, hər vaxtınız xeyir olsun. Bugün hər kəsin sevimlisi badımcan biber pomidor dolmasının ən ləzzətli reseptini bölüşürəm. Badımcanların saplağını təmizləyib orta hissəsinə kəsik atıram. Duzlayıb acısının çıxması üçün bir kənarda gözlədirəm. Biberlərin baş hissəsini qapaq şəklində kəsib içərisini təmizləyib yuyuram. Pomidorları da eyni qaydada kəsib sulu hissəsini çıxardıram. Daha sonra içliyə əlavə edəcəyim. Dolmanı bişirəcəyim qazana biraz duru yağ əlavə edirəm. Yuyub quruladığım badımcanları van modda azacıq yumşalanadək qızardıb götürürəm. İçlik üçün bir ədəd iri soğanı kub-kub doğrayıram. Yarım dəstə yaşıl reyhanı və 2-3 sap keşniş suyu da xırda-xırda doğrayıram. Qaynadıb bişirdiyim 600 qram dana ətini xırda-xırda doğrayıram. Qeyd edim ki, əti bişirən zaman suyuna duz əlavə etmişdim. Adətən bir çox xanım bu dolmanı çəkilmiş ətlə hazırlayır. Ancaq içliyi bu formada hazırlayıb yoxlamağınızı şiddətlə tövsiyə edirəm. Tavaya 2 yemək qaşığı kərə yağı və 3-4 yemək qaşığı duru yağ əlavə edib soğanları əlavə edirəm. Soğan qızarmağa başladıqda doğradığım əti əlavə edib qızardıram. Ardından üzərinə pomidorların içinə əlavə edib suyu çəkilənədək qarışdırıram. Zövqə görə duz, qara istiot, sarı kök və qırmızı istiot əlavə edirəm. Qarışdırıb ocaqdan götürürəm. Üzərinə doğradığım göyərtini və 1 yemək qaşığı çiğ yumru düyünü əlavə edib qarışdırıram. Əvvəlcədən hazırladığım tərəvəzləri içliklə doldururam. Biber və pomidorun içərisinə duz səpirəm. İçliklə doldurduğum tərəvəzləri badımcanları qızartdığım qazana sıx şəkildə yerləşdirirəm. Son olaraq qabığını soyduğum bir ədəd pomidoru blenderdan və ya rəndədən keçirib qazana əlavə edirəm. Qazanın qapağını örtüb van modda qaynamasını gözləyirəm. Qaynara düşdükdən sonra ocağın sürətini artırıb gür odda tərəvəzlər bişənədək bişirirəm yeməyi. Yemək bişdi. İştah açan ətri bütün evi bürüdü. Bu dolmanı müxtəlif reseptlərlə hazırlayırlar. Ancaq bu reseptlə könülləri fəth edəcəksiniz. Mütləq yoxlayın. Və sizlər bu yeməyi necə hazırlayırsınız? Rəylərdə mənimlə də bölüşsəniz şad olaram. Videonu like edib kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.